Hər vaxtınız xeyirli olsun. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar. Özünə, belə deyim də, kolon rəisi deyən, özünə nə bilim dustaqların içində nə bilim özünü mənəm, mənəm adlandıran bu gün sizlərə məs onlardan birindən danışacağam. Yaxın oturun. Bu tipli videoları bəyənib izləmək istəyirsinizsə, yenə like düyməsinə basın və kanala abunə olun. Beləliklə başladıq. Hal-hazırda 10 saylı cəza çəkmə müəssisəsinin rəisi Qafarov Fikrat Məmməd oğlu özünü həbsxanada kişi hesab edir və amansızlıqla dustaklara işgəncə verir. Əlində qalmışdan düzəldirmiş əsasına 10-cu imam, 13-cü imam deyən Fikrat dustaqları əlindəki zadla döyərək zövq alır. Bu şərəfsizi, bu qədər qəddarlığa nəvadər edib, hə? Niyə öz millətinə bu qədər qanım kəsilib bu şərəfsiz. Çünki bu axlaqsız gəda ailəsindən bir xəbər gəda dəfələrcə, belə deyək də, əvvəl işlədiyi ikinci kolonda müğənnini Natəvan Həbibini həbsxanağa çağırıb və müğənnini dili ilə səhərə qədər zulayıb. Qafarovun müavini Şakir Qəniyev məsələdən xəbər tutur və fikrətin işinə şərik çıxır. Bu mənəvi yatsızın dilbazi şairi ki müavini Şakir Qəniyev hazırda 15-ci kolonun rəisidir. 3 gün Qəniyevlə Qafarov Natəvanı necə sulayıblarsa, Natəvan özdə dilləri ilə. Natəvan Həbibi hər həftənin bazar günü 2-ci kolona <laughs> sulatmağa gəlirmiş. Hal-hazırda Şakir Qəniyev 15-ci kolonda Fikrat Qafarov isə 10-cu kolonda rəisdir. Şahidin dediklərinə görə müğərrinin atəban 10-cu kolonla 15-ci kolon arasında qalıb. Hətta informator qeyd edir ki, 200 qramətə görə zamanında bir yerdə işləyən və dost olan rəislər qanlı bıçaq olublar indi. Qafarov hətta zamanında Heydər Əliyevin götünə girmək üçün Amonun üzərinə qumbara, qranat belə atıbdır. Bu video burada dayansın birinci video. İkinci videoda onun elədigi amona qarşı və digər dustaqlara qarşı elədiyi şərəfsiz və vicdansızlıqlardan və onun həyat yoldaşının go galsın ikinci videoya Past TV-də qalın. Bütün bilmədiyiniz gerçəklər şahidlərin göndərdiyi, informatorların göndərdiyi məlumatlar əsasında mən Süleyman Süleymanov hər zaman videolarımla qarşınızdayam. Yaşasın demokratiya. Sağ olun.